Söhbət kitabdan düşmüşkən qeyd edək ki, Ağdam rayonunun Quzanlı qəsəbəsində ümummilli lider Heydər Əliyevin anadan olmasının 92-ci il dönümü münasibəti ilə kitab bayramı keçirilib. Mərasim Quzanlı qəsəbəsi Mədəniyyət evinin qarşısında olub. Tədbirdə bilik mənbəyi olan kitabın əhəmiyyətindən ölkədə kitabxana sahəsinin inkişafına dövlət tərəfindən göstərilən diqqət və qayğıdan danışılıb. Kitab bayramında ümummilli lider Heydər Əliyevin həyat və fəaliyyətini əks etdirən yüzlərlə kitab və jurnal, habelə müxtəlif nəşriyyat orqanlarının çap etdirdikləri kitablar sərgilənib.